Salam değerli izləyicilər, zəhmət olmasa kanala abunə olun, videonu bəyənin. Bugün sizə Yapon atlar sözləri və onların mənaları haqqında məlumat verəcəm. Qeyd edim ki, bütün bu atalar sözlərini və mənalarını oxuduğum kitabdan seçib sıralayıram. 1. Yaxşı paltar içində qatır sürücüsü belə yaxşı görsünlər. Yəni, müasir dövrdə, əgər bunu kitabda bu mənanı verir, deyir, keçmiş zamanlarda qatır sürücüləri sanki müasir dövrdə tır sürücüləri, kamaz sürücülərinə bənzədir. Və məlumdur ki, bu işlə məşğul olan insanlar normalda iş zamanı yaxşı paltarlarını geyinmirlər. Amma məna burada odur ki, hətta insan qatır sürücüsü olsa belə, gözəl paltar geyinəndə sanki bir bəy əfəndi kimi görsənir, yəni hörmətli bir şəxsə bənzəyir. Burada yəni geyimin insana necə hörmət qatdığını, hörmətli göstərdiyini bildirmək istəyir. Və digər bir deyim var ki, paltar insanı göstərər. Yəni gözəl paltar insanı gözəl göstərər. 2. Meymunlar belə ağacdan düşər. Başqa bir deyim var. Hər kəs xəta edə bilər. Bu atalar sözü sırf bu mənada işlədilib ki, bir işdə usta olmuş şəxslər belə o işdə usta olduğu işlərdə belə xəta edə bilər. Onlarda bir deyim vardı, Yaponlarda. Kobo adlı bir adam vardı, Kobo Daishi. Deyir, o belə fırçasını yanlış istifadə edə bilər. O da Yaponlarda tanınmış bir xəttat idi. 8-ci 9-cu əsrlər arası yaşayıbdı. 3. 1000 kilometrlik səfər belə bir addımla başlayar. Başqa bir deyim var ki, hər kəs bir yerdən başlamalıdır. Bu bir növ həm mənəvi yolculuğu, həm də fiziki yolculuğu anlamlandırır. Yəni, buradan məqsəd odur ki, insan qorxularını yenib, onlara qalib gəlib, ilk addımı atmalıdır. Yəni, bir növ yola başlamalıdır. Və belə bir deyim var ki, bu anki zaman kimi zaman yoxdur. 4. Həyat küləyin önündəki şam işığı kimidir. Yəni, burada həyatın qısa olması, qırılğan olması, yəni tez bitməsi, həyatın anidən sönməsi, bu mənaları ifadə etmək üçün şam işığı təmsil olunubdur atalar sözündə. Həqiqətən həyat çox qısadır. Yəni, insan nə qədər yaşayırsa yaşasın, həyatın qısa olduğunu deyir. 5. İlanlar ilanların yolundan gedər. Burada yəni ki, ilanlar bir növ pis insanları təmsil edir. O da mənadır ki, pis insanlar bir-birinin təqlid edərlər. Yəni ki, pis insan özündən bənzər pis insan yolunu gedər, onu təqlid edər, onun kimi davranmağa çalışır. Təbii ki, əksi də var ki, yaxşı insan da yaxşı insanı təqlid edər. 6. Eyni xəstəliyə sahib insanlar bir-birlərinə sempati duyar. Həqiqətən bu belədir. İnsan çətinlikdə olanda, insan sıxıntıda olanda, özü kimi çətinlikdə, sıxıntıda olan insanlara qarşı empati hissi uyanır. Onları başa düşməyə çalışır, daha doğrusu başa düşür. Və belə bir deyim var ki, quşlar öz türləri ilə uçar. Yəni, özlərinə bənzər quşlarla uçar. Yəni, sıxıntıların insanlar arasında bir bağ oluşturduğu məlum məsələdir. Bizdə bir deyim var, atalar sözü, tox deyir, toxun acıdan nə xəbəri. Amma bunun əksinin başqa cür formasını fikirləşəndə, yəni oradan başa düşürsən ki, ac insanın elə ac insanın xəbəri olar. Çünki hər ikisi acdır, hər ikisi eyni əziyyəti çəkdiyinə görə bir-birlərini daha yaxşı başa düşürlər. Və çox vaxt dostluqlar da elə, kasıb adamların dostluqları kasıb adamla olur çox vaxt. Varlının dostluğu isə varlı ilə. 7. Pis bir əməl 1000 kilometr yol qət edər. Başqa bir deyim var ki, pis xəbər tez də yayılır. Həqiqətən belədir.
İnsan bir pis əməl etsə və artıq onu başlayırlar yaymağa, dedikodu olur və baxırsan ki, şəhərin bir tərəfində başlayan dedikodu şəhərin digər tərəfindən gedib çıxır. İndi bu keçmiş təbii ki, atalar sözləridir. O dövrdə telefon, internet falan belə şeylər yox idi. İndi maraqlı ki, indiki durumu, indiki texnologiyanı görsəydilər, həmin o atalar nə deyərdilər? İndi bir ölkədə bir əməl edəndə dünyanın hər tərəfinə yayılır. Nəinki həmin ölkəyə. 8. Girdiyin kəndin adət-ənənəsinə tabe ol. Bu atalar sözü daha çox tabe olmaq haqqındadır, uyum sağlamaq haqqındadır ki, yəni əgər sən bir yatsansa, bir yerə ziyarətə getmisənsə, həmin yerlinin, əhalinin adət-ənənəsini pozma. Əksinə, razılaş və onlara tabe ol. Yəni yenilik çıxartma da. Belə bir deyim var ki, Romada Romalı kimi davran. 9. Düşən çiçəklər budaqlarına geri qayıda bilməz. Qırılan ayna təkrar əvvəl kimi yansıtmaz. Burada yəni həyatda qəzaların ola biləcəyini və keçmişin geri alına bilməyəcəyinə dair üzücü bir sanki xatırlatmadır. Yəni insanlara bunu qəbul etməyi tövsiyə edir bu atalar sözləri. Həqiqətən belədir. Yəni keçilən ömür artıq bir daha geri qayıda bilməz. 10. Öncə insan bir içki içər. Sonra içki bir içki içər. Sonra içki adamı içər. Yəni burada alkolun, spirtli içkilərin cazibəsi və onların insana zərərləri haqqında bir növ atalar sözüdür, məlumat verilir. Yəni insan içki içərək, spirtli zərərverici şeylər qəbul edərək necə öz kontrolunu itirməsi və s. bunlar yansıyır. Və təbii ki, belə şeylərdən uzaq olmağı tövsiyə edilir. 11. Ətrafda başıboş dolaşan it sopanı bulur. Yəni ki, bu atalar sözü yersiz marağa qarşı uyarır, xəbərdarlıq edir. Yəni burnuvu çox işə salma, hara gəldi burnuvu soxma. Bizdə deyilir, başın girməyə yerə, burnun girməyə yerə başını soxma. Eyni. Baxırsan, ümumiyyətlə atalar sözlərdə çoxsunda ya sözlərdə fərqli olur, amma mənaları eyni olur. Yəni dəhşət bir şeydir. Halbuki ayrı-ayrı məmləkətlərdə yaşamış və bir-birlərini görməmiş insanlardır. Bu da deməkdir ki, atalar sözlərin kökləri hardasa eyni mənbədən qaynaqlanır. Sonra bir söz də var, deyir, maraq pişiyi öldürər. Həqiqətən, yəni, təbii ki, maraq gözəl bir şeydir, amma yerli yerində olmalıdır. İnsan daha özünə başına bəla axtarmamalıdır. Necə ki, bizdə söz var, deyim, ağrımayan başımı niyə ağrıdım? 12. Axmağın belə bir bacarığı vardır. Burada yəni məqsəd odur ki, yəni insan bəzən olur ki, insanların gözünə ən yararsız insan, yəni bu deyirsən bu heç nəyə yaramaz da, heç nəyə faydası olmaz və s. Yəni məqsəd odur ki, o cür insanın belə hər hansı bir yaxşı xüsusiyyəti ola bilir. Hər hansı bir bacarığı və xoş xassiyyəti və s. Yəni belə şeylər ola bilir. Yəni insanı ümumiyyətlə silib atmaq lazım deyil. Ümumi məna budur. Hətta bacarıqsız insanlarda belə yaxşı yanlarını, yaxşı tərəflərini görmək lazımdır. Yəni bunu bu atalar sözü bizə bildirir. 13. Gedən günlər keçdikcə unudular. Başqa bir deyim var. Yəni bu da atalar sözdür, amma yaponların deyil təbii ki. Gözdən uzaq olan könüldən də uzaq olar. Həqiqətən bu psixoloqların belə araşdırıb, yəni sübut etdiyi bir məsələdir ki, insan gözünlə nəyisə uzun müddət görmürsə, artıq o insanın beynindən, zehnindən silinir. Həqiqətən bu belədir. Və atalar sözləri də təbii ki, bunu təsdiqləyir. Və bu atalar sözü baxırsan ki, sanki duyğusuz, yəni hissiyatsız görsənir ki, bu nədir? Yəni gedən günlər unudular. Amma həqiqətən
həyat zaman keçdikcə artıq istər xoş, istər pis xatirələr insan zehnindən başlayır silinməyə. 14. Tədbiri tədbirlə dəstəklə. Maraqlı bir sözdür. Yəni burada Yaponlarda belə bir xüsusiyyət var ki, kontrollu olmaq. Yəni burada məqsəd odur ki, nəyisə kontrol edirsənsə, təkrarən bir daha kontrol elə. Hətta rahatlaşan kimi. Daha doğrusu əmin olana kimi. 15. Yaxşı olanı tez et. Burada əsas zamanın önəmini vurğuluyor Batılar sözü ki, yəni zamanın varkən bazardığın qədər yaxşı işləri gör. Və bizdə də bir söz var, dəmir isti-isti döyülər. Bu atalar sözüdür. Təbii ki, bu atalar sözü tək bizdə deyil. Və digər millətlərdə də bu atalar sözləri var. Ümumiyyətlə, biz öz atalar sözləri kitabından bizə aid oxuyanda görürük ki, həmən eyni atalar sözləri fərqli millətlərin atalar sözləri kitablarında keçir. Yəni bizə elə gəlir ki, bunu sırf bizim keçmiş Azərbaycan və türklər, belə deyək, o türk atalar sözləridir, yəni türklərdən gəlmə və s. Amma oxuyursan, görürsən ki, eyni atalar sözü tam türklərə aid olmayan millətlərdən gəlir, hətta Avropa ölkələrindən gəlir. Burada başa düşürsən ki, bunun çox güman ki, ortaq mənbəyi var. 16. Böyük balıqlar kiçik göllərdə yaşamaz. Və başqa bir deyim də var. Böyük gəmilər dərin sularda üzməlidir. Yəni burada önəmli insanların çox vaxtı önəmli yerlərdə olunması yəni olunmalıdır kimi atalar sözüdür. Yəni önəmli insanlar xırda yerlərdə olmamalıdır və s. Bu mənaları verir bu atalar sözü. Amma reallıq bəzən tərsinə olur, çünki önəmsiz insanlar çox önəmli yerlərdə ola bilir. Amma önəmli insanlar baxırsan ki, heç nə. Elə bir işlə məşğuldur ki, yəni bəzən artıq qıraqdan bir insan ona yaraşdırmır bu işi. Tutaq ki, o insanın savadına, o düşüncəsinə, cəsur olmasına, mərd olmasına və s. Amma məcburiyyət insanı bir çox iş görməyə vadar edir. Və nəhayət 17. Sevgi və öskürək, eşq və öskürək gizlədilə bilməz. Yaponlar arasında istəni çölə vurmaq baxımından biraz çəkincə millətdir. Amma burada atalar sözdən inkar olmaz bir həqiqəti deyir, söylür ki, eşq elə bir şeydir ki, onu gizlətmək mümkün deyil. Və bununla da bu videonun birinci hissəsi sona yetdi. İnşallah gələn səfər videonun ikinci hissəsini yükləyəcəm.